losing time, I'm fading fast. I just wanna make it last. Try to let go of the past. I close my eyes, embrace the blast. Sleepless nights and headache stack. Restlessness to hell and back. What's my purpose? What do I grab? A slippery surface, a heart attack. And sometimes you just gotta believe there's something that'll give you relief. There's something that'll have what you need. What you mean? We're broken, it's tragic. We're not all elastic, but maybe there's magic. Believe you could have it. And I know of sadness, the anxious and panic, the infinite vastness of all that is blackness. Salam aziz izleyicilerimiz, salam Emirhan Baş kanalının değerli izleyicileri. Biz bugün hal-hazırda sizi Bakı Mərdəkan yolunun üstündə Azpetrol deməli yanacaq doldurma stansiyası və Sokar yanacaq stansiyasına çatmamış Mərdəkana gedəndə sağda mərkəzi yoldan ikinci evi sizə təqdim edirik. Evimiz 7,5 sotun içərisində inşa edilib. 450 kvadratlıq bir evimizin öz sahəsidir, yəni yaşayış sahəsidir. 4 mərtəbədən ibarətdir. Bir yarı zirzəmisi var, 2 mərtəbə, bir də mansardır. Biz isə hal-hazırda evimizin yanında 2 mərtəbəli inşa edilmiş qonaq evindəyik. Deməli, burada özü 2 mərtəbəli 180 kvadratdır. 180 kvadratdan ibarətdir. Biz hal-hazırda görürsünüz, bura mətbəxtdir. Yay mətbəxidir, burada yerləşir. Yanlar hamısı pəncərələrlə, deməli, görünən pəncərələrlə təmir olunub. İndi isə biz keçirik yuxarı, yan otağa və onun ikinci mərtəbəsinə. Durduğumuz evin ikinci mərtəbəsinə. Hörmətli izləyicilərimiz, bu ayaq mən dediyim o birinci mərtəbədir. Hələ ki, o köməkçi evi, köməkçi otaqları birinci mərtəbəsindəyik. Burada bir sanuzel var, burada isə idman eləmək üçün bir otaq var. İndi qalxaq yuxarı qonaq evinə, ikinci mərtəbəyə. İkinci mərtəbədə sizə məlumat verim, ikinci mərtəbədə nə yerləşir. İkinci mərtəbəmizdə də olursa yay mətbəxindən, bisetkamızdan, söhbətxanamızdan əlavə olaraq burada yenə özünün şəxsi mətbəxi var və böyük bir qonaq otağı var. Bu, onunla sizə deyim ki, bu ev, 2 mərtəbəli qonaq evi, 180 kvadratlıq evdən ayrı bir əlavə olaraq tikilir. Evdən ayrı. Bura görürsünüz, mətbəxdir. Bu şey, həyətdə girdiyimiz ikinci mətbəxdir. Həyətdə bu ikinci mətbəxdir. Evin içərisində də özünün şəxsi mətbəxi var, onlarla tanış olacaqsınız. Bura isə bizim qonaq evimizdir. Sizlərə bir daha bildirmək istəyirəm ki, evinizdə gördüyünüz bütün əşyalar hamısı evin içərisində qalacaq, sonda dediyim qiymətə daxildir. Burada görsün, evimiz orada. Bütün evimiz tam olaraq monolitlə inşa edilib, durduğumuz qonaq evi də evin özü də, villamız da tam olaraq hamısı ağlay daşları ilə üzlənib hasarına kimi. Hamısı ağlay daşlarının üzlənib. Bütün ev, hamısı şəxsi ev olduğuna görə, şəxsi inşa olduğuna görə hamısı monolit daşlarla, monolit betonla ara kəsmələri hamısı monolitdir. Villa kimi villadır. Mən sizə o deyim ki, qış, yay, belə deyim, payız, yaz yaşamaq üçün çox gözəl yerdə yerləşir. Hər bir şeydə var. Qazı, suyu, işığı, internet xətti, hər bir mərtəbənin özünün Wi-Fi aparatı var, onları da sizə deyim. Bütün evimiz kamera sistemi ilə təchiz olunur, telefonla da idarə olunur. Gedək indi evimizə. Biz hal-hazırda evimizin birinci mərtəbəsindəyik. Onu da sizə deyim ki, evimizdən birinci mərtəbədən aşağıda bir də yarı zirzəmi var. Orada 8 metrəli, belə deyim, istitmə sistemi ilə təchiz olunmuş, filtrli hovuzumuz yerləşir. Sizlərə onu göstərəcəm. Düz mərkəzi qapıdan içəri girən kimi sol tərəfdə böyük bir qardrov yerləşir. Onun əlavə olaraq ümumi sanuzel, bir yataq otağı, qonaq otağı və mətbəximiz var. Siz indi qardrovla tanış olduğunuz, indi biz keçirik mətbəxə. Mətbəxlərlə sizi tanış edək. Mətbəxdə gördüyünüz, yenə deyirəm, evdə gördüyünüz hər bir şey, hər bir əşya qiymətə daxildir. Bura bizim mətbəximizdir. Burada keçirik bizim
ümumi sanuzerimiz yerleşir. Çok büyük bir jacuzzi ile təmir olunmuş, təchiz olunmuş bir ümumi sanuzerimizdir. Birinci mərtəbədə bir yataq otağımız var. Şkaflarımız hamısı yenə deyirəm qalacaq. Bütün mebellər, bütün yataq dəstləri hamısı qalacaq. Evdə hal-hazırda, yəni ev sahibi evdə olan pal-paltarlarını yığışdırır. Ona görə biraz tör-töküntü olacaq, sizlərdən çox üzr istəyirik. Bura isə bizim, belə deyim, qonaq otağımızdır. Televizora kimi, hamısı, bütün hər bir şey, pərdiyə kimi, hər bir şey evimizin içərisində qalacaq. Birinci mərtəbələ tam olaraq tanış olduq. İndi keçək biz yarı zirzəmiyə. Bura isə bizim yarı zirzəmi dediyim mərtəbəli. Hal-hazırda yarı zirzəmi. Pilləkənlə düşən kimi sağ tərəfdə bir yataq otağı var. Bir yataq otağı yerləşir. Bu yataq otağında özünün görürsünüz, mebel dəsti var. Heç istifadə olunmuyor. Burada şəxsən ev sahibidir ki, bu birinci mərtəbədə indiyə qədər heç kim yaşamıyor, heç kim də qalmıyor. Bu, eminim bu yataq otağında. Evimiz yaşanmış olub, az yaşanmış olub. Çox keyfiyyətlə inşa edilmiş, monolit betonla təmir olmuş yerimizdir. Buna əlavə olaraq burada bir bizim kiçik otağımız var. Kim istəsə buranın çamaşırxana kimi istifadə edər. Burada isə bir yataq otağımız, kim istəsə buranda yataq otağı kimi də və yaxud da iş otağı da kimi də istifadə edə bilər. Görürsünüz, pəncərələr var. Yarı zirzəmidir. Mən yarı zirzəmi deməyimə ona görə deyirdim ki, yarı zirzəmidir. Burada çamaşırxana, paltar, yuyan maşın qoyulur. Burada isə bizim isitmə sistemi ilə təchiz olunmuş, hansı ki 30-35 dərəcə saunamız, parmağımız var. Burada isə bir saunuz edilmiş. Biz indi buranla sizi tanış edəyik. Qalxaq 3-cü mərtəbə. Biz isə hal-hazırda indi 2-ci mərtəbədir. 2-ci mərtəbədə demək olar ki, hamısı yataq otaqlardır. Bir ümumi saunuz edilir. Bir də balaca bir iki otaqı və yaxud da uşaqlar üçün dərs otağı da eləmək mümkün olan bir otağımızdır. Orana kimsə kimsə gələcəklə ailə böyük olsa yataq otağı da eləmək olar. Keçək birinci yataq otağımıza. Bütün meyvələrimiz yenə deyirəm, mən özüm də əllə baxıram, görürəm, gözlə də görünür, materiallarından da hiss olunur. Hamısı keyfiyyətdə olan meyvələrdir. Üçüncü ev sahibi özünün şəxsi yaşadığı ev olduğuna görə, öz üçün. Yəni, tikdiyinə görə hər bir şey burada demək olar ki, qapılara kimi hamısı zakazla, siparişlə verilən bir qapılardır. Bura isə ikinci mərtəbənin ümumi sanıdır. Bura, yenə deyirəm, uşaqların dərs oxuduğu bir otaqdır. Kim də istəsə gələcəklə iş otağı kimi və yaxud da balaca bir xırda yataq otağı kimi eləmək də mümkündür. Bayaq mən dediyim kimi, hər bir mərtəbənin özünün Wi-Fi aparatı var, telefon xətti, hər bir şey burada mövcuddur. İkinci mərtəbədə bir də əlavə olaraq böyük bir qardirob var, birinci mərtəbədəki kimi. Hər bir şey görürsünüz, mebellər yığılıb, böyük bir qardirov. Evdə demək olar ki, 2-3 qardirov var, qardirovun da olmağı qadınlarımız üçün, hətta və kişilər üçün də paltar yığmaq üçün, paltar asmaq üçün böyük bir rol olur.
Bura isə əlavə olaraq bir dənə də yataq otağımız. Burada bizim ən böyük yataq otağımızdır. Görürsüz. İndi biz qalxacaq 3-cü mərtəbəyə, 4-cü mərtəbəyə. 4-cü mərtəbəmiz mansard dedi. Orada çox hündürdür. Mansard demək olmaz. Çünki çox hündür, tavana malik olan bir mansardımızdır. Qalxırıq indi biz yuxarı. 4-cü mərtəbəyə, yəni mansarda. Biz hal-hazırda evimizin mansardındayım, 4-cü mərtəbədə. Mansard mərtəbə sayılmadığına görə, mən mərtəbə kimi də deyə bilərəm, deməyə bilərəm. Böyük bir, geniş bir, demək olar ki, zala, böyük otağa malik olan mansardımızdır. Özünün hal-hazırda otaqda gördüyünüz televizori var. Bütün evimiz istifol və kombi otağı atabrenlərindən təhsil olunur. Hal-hazırda burada görürsünüz. Mən sizə burada göstərim, yenə deyirəm, hər mərtəbənin Wi-Fi mərtəbə var, interneti və buradan da düz demək olar ki, buradadır. Bizim aeroport yolundayıq hal-hazırda, düz yola yaxın bir ərazidə yerləşir yerimiz. Mansarddan əlavə olaraq, bu zaldan əlavə olaraq isə burada bir otaq da var. Ev sahibi burada bir otaqda, ən böyük yataq otağı. Burada eləyib öz üçün şəxsi, özünün, buranın, bu yataq otağının özünün sanuzeli mövcuddur. Özü ən böyük yataq otağıdır. Atapreyin, demək olar ki, kombi otaqlarından, özü mebellər, hər bir şeylər var. Özünün sanuzeli var evimizin. Əziz izləyicilərimiz, mən sizə bir daha ev haqqında məlumat verim. Evimiz Bakı Aeroport Mərdəkan yolunun üstündə ikinci ev, mərkəzi yoldan ikinci yerdə, ikinci ev yerləşir. Tam olaraq həyətdən və küçədən sizə videonun ilk olaraq başlandığınızda hər bir şeyi göstərdim. Evimizin ümumi tikilisi 4 mərtəbədir, 1 yarı zirzəmi, 2 mərtəbə və mansarddan ibarətdir. Biz əlavəsində mansarddır. Bundan əlavə olaraq, 450 kvadratdan əlavə olaraq yanında köməkçi 2 mərtəbəli 180 kvadratlı qonaq evi var. 2 mətbəx orada var, 1 mətbəx bu evin içərisində var. Həyətində də ki, 4-5 maşın demək olar ki, yerləşən bir ərazisi var. Hər yerdən yolqa ağacları ilə əkilib, becərilib, şəxsi evdir. Çox möhkəm, monolitlə inşa edilmiş şəxsi evdir. Torpağın da evin də qubçası var, çıxarışı var. Bugünkü gündə ev sahibi tərəfindən start olaraq 720 min manat bazara çıxarılır və müştərilərimizə təklif olunur. İnşallah real müştəri olsa, qiymətdə ev sahibi sizlər üçün, bizim kanaldan gələn müştərilər üçün yaxşı endirimlər edəcək. Çox sağ olun, minnətdaram. Bizi izlədiyiniz üçün, bizi izləməyə davam edin, like eləməyi, paylaşmağı, abunə olmağı yaddan çıxarmayın.